الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد يعني الله عز وجل تبت يعني مسد سورة سندبورور كي أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم تبت يدا أبي لهب وتب أبو لهب ألار قرسون قردودا ما أغنى عنه ماله وما كسب Nə var dövləti, nə də qazandıqları onu qurtara bilməyəcək. Seyas la naran zata lahab. O, alovlanan o da atılacaq. Qumra'tuhu hammalatal hatab. Onun odun şalası daşıyan arvadı da. Fi jidiha hablun min masak. Arvadının boynunda xurma liflərindən kəndir olacaq. Bu surə də, qardaşlar, Məkkə surələrindəndir. Məkkədə nazil olan surələrdəndir. Hələ, yəni hicrət baş verməmişdi, həmin o zamanlardan. Deməli, burada Əbüləhəbin adı keçir. Əbüləhəbin adı keçir. O kimdir? Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi. Doğumca əmisi idi, amma Peyğəmbər sallallahu əleyhi və səlləmə düşmənçiliyi və ona əziyyəti şiddətli idi. Peyğəmbər sallallahu əleyhi və səlləmə çoxlu əziyyət vermişdi. Nə onun dini yox idi, nə də bir qohumluq əlaqələrini qorumurdu. Qohumu idi da Peyğəmbər sallallahu əleyhi və səlləm onun qardaşının oğlu idi. Onun nə dini yox idi, nə qohumluq əlaqələrini qorumurdu. Yəni bax Əbu Talib də Peyğəmbər sallallahu əleyhi və səlləm əmsi idi. Dini yox idi, yəni müşrik idi o. Da, amma onun oğlu ilə mənim qardaşım oğludur deyib onu mühafizə eləyirdi, qoruyurdu. Bu da əmsi idi, amma bu əksinə düşmənçilik edirdi gəmbəşə Allah sələmə əziyyət verirdi. Və ona görə də Allah Azərbaycan onu bu şiddətli qınaxla qınayır. Bu elə-belə qınax deyil. Çox şiddətli bir e, azarlamadır. Çox bir şiddətli bir şəkildə qınamadır. Təbbət ya də Əbi Ləhəb. Əbu Ləhəbindir əlləri qurusun. Yəni qurusun nə mənadadır qardaşlar? Yəni zərər, ziyan çəksin. Və bədbəx olsun o. Və oldu da deyir. Və təbb. Oldu bu o qurtulmadı. Onun əlləri qurudu, yəni zərər içərisində oldu. Heç bir xeyir qazanmadı, ziyan qazandı. Ma'ağnə anhumaluhu. Onun malıdır, onu qurtarmadı. Onun əlindəki olan o mal, hal-hazırkı olan o malı hansı ki, deyir onun deyir azğınlığına tığyanına səbəb olmuşdu o mal. Bax, o mal, o zənginlik onun tığyanına səbəb olmuşdu və həmçinin qazandığı. Nə qazandığı nə də əvvəldən onda var olan malı onu qurtarmadı. Nədən? Allah əzza və cəllənin əzabından. Allahın əzabı ona endiyi zaman onun o malı onu qurtarmadı. Əngəl ola bilmədi. Hansı ki, o malına görə otuq yan eləmişdi. Azğınlıq göstərmişdi. Hətta Allahın peyğəmbərinə müharibə elan eləmişdi. Ona əziyyət verirdi, ona onu incidirdi. Hər bir vəchlə istəyirdi ki, onun qarşısında olsun. Peygəmbər sallallayhi əleyhi və səlləmın bu haqq dininin, haqq dəvətinin qarşısını almağa çalışırdı. Və sonra deyisə: "Yasla na'ran zata lahab". O deyir, odun içinə girəcək. Od onu hər tərəfdən, bax şehdir, hər tərəfdən od onu haqlayacaq, bürüyəcək. O cehənnəmin odu onu bürüyəcək. Onu və mə'atuhu hammalətul hatab. Və həmişin odun daşıyan arvadını özünü və arvadını. Arvadını niyə? Çünki o da peyğəmbər sallallahu alayhi və sallama düşmancılıq eləyirdi və Əbüləhəbə peyğəmbər sallallahu alayhi və sallama qarşı düşmancılıq eləməsində yardım eləyirdi. Bax, yardımlaşırdı. Pis işdə öz ərinə yardım eləyirdi. Peyğəmbər sallallahu alayhi və sallama əziyyət verirdi. Və günahda və azğınlıqda, düşmancılıqda ondan yardımlaşırdı. Şər yayırdı. Aleykum salam <Sessizlik> və rəhmətullah və bərəkət. Və bacardığı qədər, əlindən gələn qədər çalışırdı ki, peyğəmbər sallallahu əleyhi və səlləmə zərər vursun, əziyyət versin. Bax, bu zərər verməsi ilə, Ərənab pisliklərdə yardım etməsi ilə sanki belinə deyir o insanların odun topladığı kimi, bu da günahları toplamışdı. Günahları toplamışdı belinə. Odun şələsi kimi belinə günahları yığmışdı. Və ona görə də artıq cəhənnəmdə elə o ərinə nə edəcək? O ə, əri olan Əbüləhəbə elə belində, boğazına da xurmalıfindən kəndir sarılmış şəkildə belində odun ərinin üstünə odun daşıyacaq. Cəhənnəmdə onu eləyəcək. Odun daşıyacaq. Niyə bu misal çəkilir? Bax, çünki o peyğəmbər sallallahu əleyhi və səlləmə əziyyət verdi və öz ərininə bu asilikdə, bu düşmənçilikdə yardım elədi, günahları belinə yükləndi. Yüklədi və bu surədə qardaşlar, deməli, bir dənə Allah azza və cəllənin qeybi və aşığı bilənin bir dənə burada belə deyək ki, bir ayəti var. Burada böyük bir dənə hikmət var. Allah azza və cəllə onlar hələ sağ ikən, onlar hələ həyatdaykən hələk olmamışdan bax bu ayələr endirir. Deyir ki, bu ayələri endirəndə onlar hələ hələ hak olmuşdu, sağ idilər və Allah azza vəcəllə açıq aydın burda xəbər verir ki, onlar cəhənnəmdə əzab görəcəklər. Allah azza vəcəllənin bir ayətidir, bir dəlildir ki, onlar İslamı qəbul etməyəcəklər. Sonuna qədər bu cür küfr üzərində davam eləyəcəklər və cəhənnəmə daxil olacaqlar. Və necə də deyir, Allah xəbər vermişsə, elə də oldu. Onlar həqiqətən İslamı qəbul etmədilər cavub edə bilmədilər. Çünki Allah aziz və cəl artıq onların xəbərini vermişdi. Bax burada alimlər gözəl bir fayda gətirirlər. Deyirlər ki, yəni Əbu Ləhəb nə idi məqsədi? Peyğəmbər sallallahu əleyhi və səlləmə düşmənçilik, onu yalançı çıxartmaq, onu yalanlamaq, düzdür? Dinə qarşı müharibə eliyirdi Peyğəmbər sallallahu əleyhi və səlləmə. Əziyyət verdi. Yalandan da olsa İslamı qəbul eləyərdi ki, Allahın ayəsini yal yalançı çıxartmaqdır. O quyda münafıqlər var idi ki, düzdür? Yalanan İslamı izhar edirdilər, amma qəlbində küfrü gizlədirdilər. Abuləhab onu da eləyə bilmədi. Allah azzabacı ilə gör onun necə ibrətənamız bir cəza ilə cəzalandırdı. Yalandan da olsa özünü müsəlman göstərib düş o hədəfinə çata bilərdi də. Düşmənçilik eləmirdi peyğəmbər sallallahu əleyhi və səlləm. Yalançı demirdi yəni. ona. A deyə bilərdi ki, baxın ey insanlar, bax, mən indi müsəlmanlığı qəbul etdim. Bu da şahadətim, bu da namazım, bu da orucum. Münafiqiyyət eləyərdi. Deyərdi ki, bax görürsüz Muhammad sallallahu əleyhi və səlləm yalan danışır. Ayənin tam əksinə mələməyə eləyənmədi. Bacarmadı bunu. Alınmadı bu şey onda. Olmadı. Gör. Bu da açıq aydın bir nədir? Ayətdir, dəlildir, ibrətdir. Yəni həqiqətən bu kəlam Allahın kəlamıdır. Əvvəlcədən onların hələk olmadan öncə sağlamlığındaykən peyğəmbər sallallahu əleyhi və səlləm bu ayələr nazil oldu və peyğəmbər sallallahu əleyhi və səlləm açıq aydın bu ayələri təbliğ elədi. Hətta Abu Lahab da bunu eşitdi, bildi. Ayda nə iman gətirmədi? Onsuz da iman gətirməyəcəkdi. Allah azza vəcəli bunu əvvəlcədən bilirdi, xəbər edirdi. Yəni bu bizim üçün nədir? Böyük bir ibrət, böyük bir yəni dəlildir, ayətdir. Və oca Allahdan diləyirəm ki, bizlər işdə faydalanadan essin. Allah subhanahu və təala bizlərin qəlbini İslamın üzərində, haqq üzərində sabit eləsin. Subhanekəllahüm, həmdlik əşədu və la ilaha illə əntə əstəğfirukə və töbə.